İndi isə sulu göz oxuyacaq. Sulu gözlə. Sulu göz. Adı sulu göz oldu. Sulu göz. Bir yaxından göstər, hələ verməyin efirə. Doğrudan, ay Yaşar xanım, nə olub belə? Mən inanmırdım, o svarka o qaynaq edənlərə baxanda, yəni belə olur axırı. Bax, baxmayın, bax, görün, gözlərə bax. Biraz da yaxın verə bilmirsin, belə verin də. Yaxşıdır, yaxşıdır. Belə verin. Biraz da yaxın. Qalıb belə deyə hanım, belə. Yox, yaxşıdır, yaxşıdır.